Əvdə kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Afrikada və Yaxın Şərq ölkələrində qadınların sünnət olunduğunu bildirdik, lakin Azərbaycan da bu adət var. Məsələn, Zaqatala'nın bəzi kəndlərində qadınlar bu günə də sünnət olunur. Rayonun Danacı və Makov kəndlərində yaşayan qadınlar da bunu təsdiqləyib. Məsələ ilə bağlı BakuTV-yə danışan qadınlardan biri qeyd edib ki, bu adət avarlarda əvvəldən var. Onun qızı da, nəvəsi də sünnət olunub. Müslümanlığa görə uşaqlar sünnət olunmalıdır. Bir damcı qan çıxarırlar. Qorxulu deyil. Heç bir fəsat olmur deyə kənd sakini bildirib.